Səmimi keçən görüşlərdə heç bir siyasi partiyanın üzvü olmadığını xüsusi vurğulayan 79 saylı İmişli seçki dairəsindən namizəd Emin Babaşov, ölkə başçısı İlham Əliyevin siyasi kursuna sadiq qalaraq dövlətçiliyimizin inkişafı və millətin rifahı üçün hər zaman xalqın yanında olacağına və parlamentdə onların səsi olacağına söz verdi. İmişildə, bəli, yəni rayonun özündə, digər kətlərdə fərq yoxdur, yəni belə yoldaşlar var. Dedilər ki, qardaş, bir namizəd deyirəm, sür, biz deyirik ki, sən olasan. Mən də, bax, yoldaşların hər birinə deyirəm, mənlə gələnlərə və digərə, deyirəm, mən heç kəsinə, axsaqqalımıza və balaca qardaşlarımızın yanında mən pafozdan çıxış edib yalan vəd verməyəcəm. Mən bunu deyirəm, bir neçə yerdə demişəm, yenidirəm. Həzrət Əli buyurur ki, söz verməyə tələsmə. Çünki söz namusdur. İnsan söz deyərsə, onun ləyaqəti ilə ödəməlidir. İkişili ilə onu həll eləməlidir. Eləyə bilmirsə, yəni, onu deməməlidir. Niyə? Məcbur deyir ki, bugün deputat seçilmək üçün mən bu axsaqqalın qarşısında niyə yalan deyim? Mənə vadar edir. Bugün mübarizədir. Mən orada qələbə və məbnuniyyət var. Qələbə çalanda, təbii ki, o qələbəni dəyərləndirib, sənə o hansı ki, ona etimad göstərdir, o sahəyə yönələn insanlara xidmət edəməsən, görəcəyim nə olacaq? Yəni, sizdə sual var da, yaxşı, sən neyə bilərsən, nə adım ata bilərsən? Mənim özümdə büyük üçün bir planlaşma var ki, İmişli özü böyük rayonudur. Son illərə qədər 30% ayrılırdı da, artıq son məlumatları verir. Mən dövlət çıxışlarım da, bilim, belə deyil də, çərçivəsində maraqlamışam ki, o ayrılmır. Deməli, belə deyək də, ayrılmamağa səbəb nədir? Deməli, İmişli zəngin rayonudur. Biri var ki, hoş geldin. Çox sağ ol. Allah razı olsun. İnşallah yəni mənim atacağım addımlar, görəcəyim işlər, Allah şahiddir ki, yəni məqsədim budur. Ayda özümdə bir qrafik tutmuşam. 3 dəfə İmişlidə hər 10 günlükdə, 10 günlüyün 2-10 günlük kətlərə ayırmaq, 1-10 günlüyün İmişlidə hər ay. Ona görə ki, rayonda daha çox əhali var, bunu siz də qəbul edirsiniz. Ona görə ki, siz də bugün elə məsələlər olsa, rayona axırsınız, gedirsiniz. Orada toy olur, xeyir, şər və s. Allah həmişə xeyirli eləsin. Yəni, belə olduğu halda ona görə o insanları kütlənirlər ki, hər birini dinləmək lazımdır. O nöqtəyə nəzərdən planlaşmaq bu cürdür. Minimum və maksimum deyilən bir yeri yoxdur. Elə konkret olaraq özümdə ayırdığım bir məsələ. Hər 10 günlükdə İmişlidə, hər 10 günlüyün ikisində bir gün Babırda kətdə, ikisi Qorxusunda, digər. Amma hər ay İmişlinin özündə bir görüş keçirilir. Deputat hər məsələni həll edə bilməz. Ən azından vətəndaşı dinləyib. Ola bilər ki, elə bir məsələ var ki, mən məsəl üçün cavan qardaşım, hər hansısa bir biliyi yoxdur. Yəni, nə olar ki, hamı elə oxuyub alim olmur ki, və yaxud digər saydı. Ən azından onu istiqamətləndirə bilər. Yanındakı o köməkçimi, nümayəndəmi, vəkilimi və özü də eyni zamanda o istiqamətdə bunu yönətdiyi də elə, belə deyək də, bir xərfəli kəndi. Nə deyirlər ki, bu günləri? Bir qardaş, Allahın dostu bizim problemimiz yoxdur. Qəşək söz deyir. Deyirəm, nədir yaxşı problem? Deyir, bir problemimiz. Deyirəm, nədir? Deyirdi, bax, bizim həkimimiz də var, tibb məntəqədəmiz də, məktəbimiz də, sair hamısı qəşək. Allah deyir, superdir. Deyir, bilirsən problem nədir? İndi onlara deyir, getmək üçün. Yox, yox, deyir, axsaqqal, özür istəyirəm, deyir, onlara getmək üçün 5 kilometr yol gedirir. Allahın dostu deyir, 150 metr yer var, oradan körpü salmaq lazımdır. Yəni, nə olar, biz rahat keçək də. Deputatın ki, öz hansı ki təmsilçi olduğu rayonda, mobil telefon nömrəsi yoxdur, sən azından əlaqə salmaq. Allahın dostu onu orada artıq bir məsələ bilirəm. Niyə? Bugün bizim hər birimizin bir məhkəmədə bir işimiz olanda vəkil tuturuq, vəkilin telefonu olmur sizdə. Qardaş, iş nətarı oldu, necə oldu? Ya, bu deputatın əmsul olmaqdır. Elə bir ki, deputat cəmaat özünə vəkil tutur da bu insanı. Əlbəttə, olur. Yəni, mənim görəcəyim işlər, özümə götürdüyüm öhdəlik dediyim hissələr olacaq. Allah ürəyinizə rəhmət eləsin. Atam həmişə deyirdi ki, insan yaşamının sonu ölüm, sonla qorxmur. Yəni, əbədiyyat yoxdur. Əlbəttə. O olsa, heç kəs deyər ki, mən neyim, qardaş, onun torunu düşüb ölməyim də, bu ili yaşayıram da. Ona görə ki, burada bir sonluq var. Sonluğu başa düşən insan elə xarakteri dəyişməli, olduğu kimi özünü tanıtmalı, əlliqatını aparmalı. Mənim üzr istəyirəm, Şəhidlər Xiyabanı ziyarətlə deyir səhər-səhər. Mənim balaca üzr istəyirəm deyirlər də, balaca oğlum yanındaydı. Nəsə deyirəm, görün sualı verirlər, deyirəm ona keçin şeyi rezalın desəz, bilmir. Allahınız, deyirəm ona sual verin ki, sənin düşmənin kimdir, deyəcək erməni. Sən ona deyirəm, işğal olmuş torpaqlarımız hansılar da, Allahın olsun adla namsın sahidi, yəni yoldaşlar belə çəkişir də. Hamısına maraqlı olur, deyirəm ki, mən bunu ona öyrətməliyəm də, ne keçin, ala bula bu sesin, nəyə öyrədin ki ona, yəni yaxşı hal deyil.
təbliğat hardan başlayır? Birincisi özündən da, bir öz uşağı tərbiyə eləməlisən. Sonra özünün istimaiyyətə bir adaptasiya olmalısın. Yəni, mən belə bir insan varam. İnşallah hesab edirəm ki, sizlərin dəstəyinə, düzgün seçiminizlə, düzgün seçiminizlə yaxşı olacaq. Düzgün seçim edəsiniz və seçdiyiniz insanlarla borçludur ki, siz təmsildəsiniz. Onun şərəf və ləyaqət borcudur. Bax, bunu mən hər kəsin yanında deyirəm. O cümlədən namizədin bir mənəm, mənim də həmsin. Həyatında özə deputat kimi həyatında. Siz bilirsiniz ki, deputat sözü təsadüfi sözlüyü. Müəyyən vaxtlarda bizdə təyinatlar olub. Mən açıq danışıram, cizin danışmıram ki. Təyinatlarla deputatlarımız 5 ildən bir gəlirdilər ki, xalqla görüşək. Xalqla görüşməyə gəlməmişdi o. Təyinatla gedin, görüşün, bu günləri falan yerlər. Ancaq bu cür müstəqil deputatımızın olması həm devlət üçün, həm xalq üçün böyük şeydir. Müstəqil olmalıdır. Asakal, mən heç bir partiyanın üzvü deyiləm. Şu o önəmli deyil ki. Bir tərəf olaraq namizədliyimi irəli sürmüşəm. Amma demirəm də ki, ailəmdə günləri, gün Azərbaycan dövlətdə xidmət edən yox, çox var. Hər bir müstəqil fikri var. Mən bu sahədə özüm bir gün olsun dövlətdə işləməmişəm. Mən durum elə deyim ki, tərifliyim ki, dövləti dövləti, amma mövcud görsən ki, Allah şahiddir ki, yəni bu var, yəni problem var, amma bu problem yuxardan yox, müəyyən yerlərdən qaynaqlandı. Yəni qaynaqlandığı hissəni mənbəyə tapıb, ona hansı ki biz təqdim eləməliyik ki. Bax, yanlış insan bu deyil, budur. Çox sağ olun, var olun, çox xoş oldu. Mən yalan durum deyim ki, gündə bir kətdə olmuşam, yox. Amma burada tanıdığım insanlar var. Amma dediyim ki, sizi tanımayıb, yəni olmaq, siz səmiyyətiniz. Mənim, dediyim ki, bir avasda mənəvi, mənim yox, digər namizətlərlə mənəvi borcudur ki, şərəf və ləyaqətinə sizə xidmət eləsin. Yəni, etməyən insan belə, o nəinki sizə... Allah da ona qismət eləməz. Yox, eləsə belə də, nəinki o sizə, inanın, o öz ailə özünə lazım deyil. Son çıxışlarda cənab prezident yaxşı bir söz dedi. Kimsə dövlət məmuru olub, pul qazanmağa gəlirsə, gəlməsin, özün bədbəxt eləməsin. Kimsə xidmət eləmək istəyirsə, gəlsin. Mən xidmət eləmək istəyirəm, ona görə gəlsin. İnşallah. Bax, hal-hazırda işləyirəm də, Allah şükür, bir kəri ruzi bərəkətimiz var. Amma xidmət eləmək üçün, mən təbii ki, o məsuliyyəti bilib bu adımı atmışam. Və inanıram da ki, inşallah, sizlərin dəstəyinə qələbəni çalacaq. İnşallah. Və hər birimiz deputat olacaq. Sadəcə olaraq rəsmlə olacaq. Deputatlar da hamıdır. İnşallah. Var olun, sağ olun. Hər birinizə təşəkkür edirəm. Sağ olun. Sağ olun. Sağ olun.